Muxtar Respublikamızda özünü məşğulluq proqramına cəlb edilən sakinlərlə maarifləndirici görüşlər davam etdirilir. Növbəti belə bir tədbir Şəhrur rayonunda keçirilib. Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi və Kənd Təsərrüfatı Nazirlikləri, Dövlət Baytarlıq Xidməti və Dövlət Baş Sığorta Agentliyi əməkdaşlarının iştirakı ilə özünü məşğulluq proqramına cəlb edilən sakinlərlə görüş keçirilib. Tədbirdə sakinlərə verilən aktivlərdən təyinatına uyğun istifadə edilməsi, iri və xırda buynuzlu heyvanların saxlanılması, bəslənilməsi və istifadə olunmasının təşkili, onlar arasında xəstəliklərə qarşı peyvəndləmə tədbirlərinin aparılması barədə məlumat verib, digər zəruri işlərlə bağlı söhbətlər aparıblar. İştirakçıları maraqlandıran suallar ətraflı cavablandırılıb, onlara maarifləndirici buqletlər verilib. Həmçinin fərdi ailə təsərrüfatlarını nümunəvi inkişaf etdirdiyinə görə 3 nəfərə təşəkkürnamə təqdim edilib. Sonda az təminatlı ailələr göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını bildiriblər. Məhəmməd Fərəcov, Elnurə Tahir, Vurğun Bağırov, xəbərlər.